Vətən müharibəsi iştirakçısı, müğənni Vüqar Muradovun ayağı sınıb. Big Az xəbər verir ki, bu barədə sosial media hesabında Vüqar Muradovun həmkarı və dostu Şəhriyar Məhərrəmov məlumat verib. O, Facebook hesabında Vüqar Muradovun xəstəxanadan şəklini paylaşaraq qeyd edib ki, bugün futbol oynayarkən əziz qardaşım Vüqar Muradovun ayağı çox pis sındı. Onu təcili əraziyə ən yaxın olan xəstəxanaya apardıq. Daha sonra müğənni özü sosial media hesabında məlumat verib ki, ayağım iki yerdən sınıb. 40 ildə bir dəfə futbol oynadım, onda da belə oldu. 2 gün sonra əməliyyat olunacağım. Xeyirlisi, görək necə olur.